Sağəməz tələbələrimiz, bu gün sizlə şifrələr mövzusunu öyrənəcəyik. Şifrələr mövzusuna qısacə olaraq sadə bir şəkildə, sadə bir nümunə ilə misal göstərərək sonra gedək şifrələr mövzusunu öyrənməyə. Məsəl üçün Azərbaycan sözünü yazırıq. Biraz daha səliqəli yazsaq daha yaxşı olar. Azərbaycan sözünü yazdık. Sonra bunu da şifrələyək. A-nı 1-dən şifrələdik. Bütün A-lar 1 olacaq, təbii ki A-nı 1-dən şifrələmişiksə. Yerdə qalan bütün A-lar 1 olacaq. 2 olsun, 3 olsun, 4 olsun, 5 olsun, 6, 7, bu da 8. Başqa hansı tərəfdən 2 dənə varsa, yoxdur. Ancaq A-lardan 3 dənə olur, də onların da üçündə 1-lə, digərləri isə 1-dən 8-ə qədər olan rəqəmlərlə şifrələnmiş oldu. İndi biz burada burada məsəl üçün yazmaq istəsək, məsəl üçün yazırıq biz zər sözünü zər sözünün şifrəsini tapmağa çalışırıq. Tez gəlirik bura baxırıq. Azərbaycan sözündə axtarırıq ki, z-nin şifrəsi nədir? 2. Ə-nin şifrəsi nədir? 3. r-nin şifrəsi nədir? 4. Azərbaycan sözünün şifrəsi burada gördüyünüz şifrədirsə, onda zər sözünün şifrəsi 234-dür. Sonra can sözünün şifrəsini tapmaq istəyirsinizsə, c 7-dir, a 1-dir, n 8-dir. Bu şəkildə tapa bilərik. Sonra Azər sözünün şifrəsini tapmaq istəyirsinizsə, 1 A-dadır, Z-da 2-dir, Ə-də 3-dür, R-da da 4-dür. Bəy sözünün şifrəsini tapmaq istəyirsinizsə, axtararaq bəy sözünün də şifrəsini tapaq. B 5-dir. Ə e 3-dür. Y 6-dır. Düşünürəm ki, artıq bu izahdan şifrələr mövzusunun nə demək olduğunu başa düşmüş oldu. Yəni şifrələr mövzusunda nəyisə nə ilənsə nə işarəlirik və buna uyğun olan digər bizdən soruşulanları tapırıq. İndi burada bizim dəzgâh sözümüz, dəzgâh sözümüz roxbef sözü yenə şifrələnib. Bayaq biz Azərbaycan dilində gətirib altına yazırdıq da, bu roxbefi, burada gördüyünüz bu roxbe sözünü gətirib dəzgəhin altına yazaq. r Baxın r o x ox b a e, f. Deməli, dəzgə sözünün şifrəsi nədir? Roxbefdir. Məsəl üçün bizə z lazımdır, düzdür? Z-ni hardan tapaq? Z-nin aşağısında nədir? X-dır. Gətirib yazırıq, baxı. Məntiqti ümumiyyətlə test həll edərkən bir gözünüz hər zaman variantlarda olsun. Bizim cavabımız nə ilə başlayacaq? X-la başlayacaq. Buna görə biz A variantını silə bilərik. Qaldı bizim 4 dənə variantımız. Sonra ikinci hərfinimiz A-dır. Gəlib burada A-nı axtarırıq. A-nın şifrəsi nədir? E-dir х е e olacaq ikinci hərfi. Bahalıq variantlara görək ki bu e deyil, bu da gedir. Sonra d-nin şifrəsi lazımdı bizə. d burada r-dır. х eğer r, e, r lazımdı bizə. Ona görə bu variantda gedir, bu variantda gedir. Cavab qaldı b variantı. Bizim imtahanda da elik testimizi axıra qədər həllləyək. Ə lazımdı bizə. Ə-nin şifrəsi olacaq. o h-nin şifrəsi olacaq. Burdan gördüyünüz kimi f Xərov olmuyor olacaq bizim cavabımız biz artıq cavab onsuzda əvvəldən tapmışıq. Sonra nisbətən biraz çətin versiyasına baxaq. Əslində burada da çətin bir şey yoxdur. Yenə şifrələri gətirib üzərinə yaza bilərik hər iki sözdə, həm dərmanda, həm də xətfəştdə. Amma ehtiyac yoxdur, sayaraq da tapa bilərik ki, hansı neçənci yerdə durub. Bizə hansı şifrələr lazımdır? Məsəl üçün lazımdır. Bizə m lazımdır. M. Axırdan üçüncüdir. 1 2 3-cü. Deməli m-nin şifrəsi bu üçbucaqdır munun şifrəsi bu içəcdir. Artıq üstünə yazmadan şifahi şəkildə nələrsa tapmağa çalışırıq. Siz də maksimum dərəcədə bir neçə test işləyəndən sonra şifahi şəkildə bəzi şeyləri eləməyə çalışa bilərsiniz. Sonra e lazımdır bizə. E görürsüz ki, burada axırdan ikinci, yəni l üçbucaq, sonra l gələcək. Üçbucaqlı, ona görə e variantı getdi. Üçbucaq f gəldiyinə görə. Sonra t-nin şifrəsi lazımdır bizə. T burada üçüncüdir. Sayırıq 1 2 3. Üçbucaq üç l kvadrat. Ona görə üçbucaqlı kvadrat olur. B variantı da bu fiqura görə getdi. Sonra O-nun şifrəsi lazımdır. Biz O-nun şifrəsini tapa bilmirik. D-nin şifrəsi lazımdır. D-nin şifrəsini biz bilirik. Bunun birinci hərfi idi, yəni plusdur. Bu plusdur. Sonra bizə lazımdır İ-nin şifrəsi. İ-ni də biz tapa bilmirik, amma K-nın şifrəsini xətt keçdən tapa bilərik. Axırdakı üçüncü hərf K-nın şifrəsi də belə bir dənə bölm işarəsidir. Buna görə də bulara görə hansı variantı seçə bilərikmi? D variantını seçə bilərik çünki axırda bölmə deyil, axırı ulduzdur. Qalırıq 2 dənə variant arasında və burada da tapmadığımız 2 dənə hərf var. 2 dənə hərfini tapmamışıq. Hansız o hərflər? İndi o istilərə diqqətliyəyək. Biri axırdan vaxtla əvvəldən fərqi yoxdeyn şeydir. 4-cü hərfdir. 1 2 3 bu da 4. Biri buradır. Digəri isə axırdan ikinci, axırdan ikinci o sıda hər ikisində mdir. Bunu bizə bir şey verməyəcək. Bu hissəyə diqqət eləyə bilərik. Birində burada şifrə c-dir, digərində isə şifrə z-dir. Bizə onun şifrəsini tapmaq lazımdır. Biz tez gəlib bura baxırıq ki, burada c nəyin şifrəsidir? r-ın şifrəsidir. r-ın şifrəsi görürsüz c-dir. r-ın şifrəsi c-dir. Onun da şifrəsi c ola bilərmi? Təbii ki, ola bilməz. Ona görə Buranın şifrəsi olduğuna görə A variantında silirik, cavab qalır C variantı. Görürsüz variant silmək necə bizim köməyimizə gəldi, çatdı. Sonra davam eləyək, növbəti sual da özün üçün tapşırıq olsun, eyni tiptən davam edirik demək olar ki, eyni tip sualdır. 4-cü sualımıza baxa bilərik. 4-cü sualımıza burda bu tip sualları necə həll edirik? Burada görürük ki, hərflərin sayı bayaqkində bir-birinə bərabər idi. Burada görürük ki, amma hərflərin sayı azalıb. Deməli, və bu hərflərin də hamısını biz elə burda görürük. Demə elə indi bu sözün birinci sözün bəzi hərflərini götürüb yazıb bura. Amma bunu necə tapacağıq? Nömrələməklə tapsaq daha rahat olar kimi 1 2 3 4 5 və 6. Hansı hərfləri gətirib yazıb? İ 5-dir. F 1-dir. A 4-dür. Z da 3-dür. Demə 123 456 5143 şəklində gətirib bura yazmış olacaq. Yeganə sözündə də yazdaq eyni şeyləri 1 2 3 4 5 6 yazsaq yenə də görəcəyik ki, bura gətirilib yazılan 5143'dür. 5 1 4 3 gətirib bura yazmışıq. Biz eyni şeylə təmirat eləyəcək, 1 2 3 4 5 6 eləyəcək və gətirib bura nəyə yazacaq? Təbii ki, yuxarıda hər ikisində 5143 yazdıqsa, bunda da bizdən soruşulan bu sözdə də 5 1 4 3-ü gətirib yazacağıq bura. 5 əvəzi təbəq A-dır. Sözümüz A-nla başlayacaq. Ham hamısı suvalıqların hamısında hələ kəsən silə bilmirik. Sonra birinci lazımdır bizə. 1 görürük ki, t-dir. A sonra t gələcək. Ona, Ona görə bu variant getdi. Ona görə bu variant getdi. Ona görə bu variant getdi. Sonra növbəti 4 lazımdır bizə. 4 görürük ki, s-dir. A t s olmalı idi. Ona görə baxın, A variantı getdi, cavab qaldı. D variantı. Sonuncu hərfi də tapaq. 3 də bizdə olacaq. M A T S E M. 5-ci sualda bu tipləndir, yəni bu tipli sualdır. Sadəcə bir əmmas var. Əmması olduğuna görə 2 dənə doğru cavab alınmış olur. İndi nömrələyək tapaq. 1 2 3 4 5 6 7. A neçincidir burada? 2-ci. Amma hardan bilirik 2-ci? 7-ci də burada A-dadır. Baxın 7-ci də A-dır. Deməli həm 2-ci ola bilər, 2-ci A-nı gətirib bura yaza bilərik. Həm də 7-ci. Ona görə yuxarıda bir dairəncində 7-ni də yazıq. Bu 7-ci ada olmuş ola bilər. G 6-cıdır. S 3-üncüdür. Q 1-incidir. A. Bu indi 7-ci ni bura yazaq, amma 2-ci də ola bilərdi. Çünki 2-ni bura yazmışdılsa 7-ni bura yazaq da. Və ya o da tərsinə 7-ni bura, 2-ni bura yazmış ola bilərik. R 5-incidir. I isə 4-cüdür. İndi bu əhəmdli sözünü də nömrələyək. 1 2 3 4 5 6 7 və bu nömrələrə uyğun şəkildə gətirib bu nömrələri aşağı düzəcəyik. Nələri düzəcəyik? 2-ni, 2-ni, 6-nı, 3-ü, 1-i, 7-ni, 5-i, 4-ü. 2 nədir bizdə? H-dır. 6 nədir bizdə? 6 L-dır. 3 M-dir. 1 E-dir. 7 i d 5 d d 4 e d. Bir dənə variantımız bu olmuş olacaq. h l m e i d ə. ə. Bu ilə 3-cüldü gördünüz kimi üç haləlik doğrudur. Bir də demişdik ki, bu 7-ni gətirib bura, 2-ni də bura yaza bilərik. Yəni 7 ilə 2-nin yerini dəyişə bilərik. Bu 2 ilə bu 7-nin yerini dəyişə bilərik. 2 ilə 7-nin yerini, dəyişə yerini dəyişəndə biz və burada gördüyünüz bu i gələcək bura və burdakı h da gəlmiş olacaq bura. Sadəcə hansı hərflər eynilədirsə onların yerini işlədə biləyək. İndi olacaq ilı bu m-dir, h yoxsa da bu m-dir. Yazılışda biraz xətalı yazılıb bu m-dir. İlı məh ilı məh d a cavabımız olacaq bir də 2 2 ilə 3 deməli bizim doğru cavabımız olmuş oldu. 6-cı sualımıza baxaq. 6-cı sualda görürük ki, bu da bir şifrələmədir. Sadəcə burada bir əmə var ki, bizdə əyləncə sözündə 1 dənə, 2 dənə, 3 dənə ə var. Burada görürük ki, 3 dənə 5 var. Sadəcə burada əyləncə sözündə 2 dənə ə yanaşı deyil, bizdə 2 dənə 5 bir-birinin yanındadır. Deməli bunu əvvəlcə şifrələyiblər bu əyləncə sözünü, sonra rəqəmlərin yerin qarışdırıblar burada. Biz rəqəmlərin yeri qarışdırılmış şifrələr nələrdən istifadə edəcəyik? Saymaq metodundan, sayaraq tapmaq metodundan istifadə eləyəcəyik. Deməli, əyləncə sözündə 3 dənə ə var və burada da 3 dənə gördüyünüz kimi 5 var. Deməli, ə-nin şifrəsi 5-dir. Digərlərini tapa bilmirik. 2 4 3 1 var. Burada da hər hərfdən bir dənə də ona görə heçsini tapa bilmirik. Burada 3 dənə 7 var. Burada 3 dənə, 3 dənə i-imiz var. Deməli, i-nin şifrəsi 7-dir. Sonra burada 2 dənə 4 var. Burada da 2 dənə lımız var. Digərlərini tapa bilmirik təbii ki. L-nin şifrəsini 4 olduğumdan qəbul edirik. Gəl indi gəlinlik sözünə. Gəlinlik sözündə ə hərfi varmı? Var, 1 var, dənədir. Deməli bizim sözdə 1 dənə 5 olacaq. Bizim sözümüzdə 1 dənə 5 olacaq. Harasında olur olsun, əhəssodur ki 1 dənə 5 olmuş olacaq. D variantına baxın, heç 5 yoxdur. Sonra E variantına baxın, 2 dənə 5 var. Bunu ona görə silirik. Sonra digər variantlara baxsaq həqiqətən hərəsində bir dənə 5 olduğunu görürük. Sonra iyin şifrəsi 7 idi. Gəlinlik sözündə neçə dənə i var? Gəlinlik sözündə 2 dənə i var. Yəni bizim sözümüzdə axtardığımızda 2 dənə 7 olmuş olacaq. A variantında 3 dənə 7 var, ona görə silirik. B variantında 1 dənə 7 var, ona görə silirik. Cavabımız C variantı qalmış oldu. L da 4'dür. Gəlinlik sözündə 2 dənə l var. Yəni 2 dənə 4 olmalı idi. Həqiqətən görürük ki, burada 2 dənə 4 2 dənə 7, 1 dənə də 5-nin olduğunu görmüş oluruq. Davam edək növbəti suallarımızla, növbəti tiplərimizlə davam eləyək. Günəbaxan sözü bu da təbii ki, burada şifrələmə məqsədi ümumiyyətlə hamsını nəyisə nəyisə işarələməkdir, nəyisə nəyisə şifrələməkdir. Sadəcə tipləri biraz fərqlidir. Sizə biraz qəribə görünə bilər hansısa suallar. Biraz təşişləysən düzəlir bunlar təbii ki hamsı. Günəbaxan sözünün indi məsələn burada sırayla yazmayıb sadəcə qarşısında nömrələrlə yazıb. Bu 1A o deməkdir ki, 1-ci hərfin şifrəsi A-dır. Yəni G-nin şifrəsi A-dır. Bunu aşağısına yazsaq daha aydın olmuş olar sizə. G-nin şifrəsi A-dır. Sonra 2 C o deməkdir ki, 2-ci hərfin şifrəsi C-dir. U-nun şifrəsi C-dir. Sonra 3 V o deməkdir ki, 3-cü hərfin şifrəsi V-dir. Sonra 4 B o deməkdir ki, 4-cü hərfin şifrəsi B-dir. 5 D o deməkdir ki, 5-ci hərfin şifrəsi Z-dir və bu şəkildə axıra qədər davam eləyə bilərik amma biz əsasən sualın həlli lazımdır, sualın cavabını tapmaq lazımdır. Bunun üçün nə edəcəyik? Bizim birinci hərfinin şifrəsi birinci axtardığımız sözün burada söz düzəldəcəyik. Bu sualın yerinə düzəldəcəyimiz sözdür. Birinci hərfinin şifrəsi z-dır. Yəni şifrəsi z olan bir hərf lazımdır. Burada görürük ki 5C-dir. Yəni bu birinci sözün 5-ci hərfinə axtarar. 1 2 3 4 5. Buna nə deməkdir? Burda birinci olan hərfimiz yuxarıdakında 5-incidir. Yuxarıdakının 5-ci hərfin gətirib bunun birinci yerinə yazırıq. Sonra ikinci yerə bir dənə D, şifrəsi D olan bir şey lazımdır. Baxırıq ki, yuxarıda 6-nın şifrəsi D-dir. Sayaq indi. 1 2 3 4 5 6. Deməli bu A-dır. B A bu şəkildə davam eləyəcək. Amma daha sürətli olmaq üçün biz nə edirik? Burda bizdən soruşulanda, bizdən soruşulanda gətirib sırayla düzürük. Neçə hərfiniz var? 1 2 3 4 5 dənə hərfiniz var. 1-ci şifrəsi z-dir, 2-də burdan baxırıq, ancaq bu sırada baxırıq. 2-də d-dir, 3-də a-dır, 4-də 4-də c-dir, 5-də də y-dır. İndi burda nə lazımdır bizə? Z lazımdır. Tez yayıb yuxarıda axtarırıq. 5-incidir. 1 2 3 4 5 Bu oldu. Bu. Sonra d lazımdır bizə. Baxın, d lazımdır. Tez gəlib bura baxırıq. 6-cı yerdə də var, 8-ci yerdə var. İkisi də eyni şey olacağıq. Sayaq. 1 2 3 4 5 6 7 8. Kisə görürsüz? A-dır. D-nin şifrəsi A-dır. Sonra bizə a lazımdır. Tez gəlib bura baxırıq. Deməli 1-ci 1-ci lazımdır bizə. 1-ci g-dir. Gətirib yazdıq bura. Sonra bizə c lazımdır. Görürük, ikinci hərfin şifrəsi c-dir. Deməli c nədir? Ü-dür. Gətirib yazdıq bura. Bizə y lazımdır. Baxırıq ki, 7-ci hərfdir. 1 2 3 4 5 6 7 bu da bacıq alınmış oldu. Sualın doğru cavabı C variantıdır. Növbəti 8-ciyi özünüz yazarsınız. 9-uncuya baxaq. Əslində eyni sualdır, sadəcə təbii ki, tərsinə istəyir də bizdən. Musiqi sözündə görək. İndi burada verilibsə buların içə baxırıq təbii ki. Musiqi sözünün M hərfi var yuxarıda? Yoxdur. U hərfi var? U da yoxdur. Amma S var. Sə görək burda neçənci də 1 2 3 4. 4-ə axtarıqdısa 4 çıxdı. Deməli s-nin şifrəsi, s-nin şifrəsinin ç olduğunu biz bilirik. Bizdə burada s-nin neçənci yerdədir? 1, 2, 3-cü yerdə. Deməli bizdə olacaq 3 ç. S-nin şifrəsinin ç olduğunu bildiyimizə görə bura 3 ç yaza bildik. Sonra indi baxırıq, i-nin şifrəsi yoxdur yuxarıda, q-nın yoxdur burada, i yenə yoxdur burada. Biz bir dənə 3 C'ni tapa bildik. Bir dənə bilirik ki, bizim musiqi sözümüzdə 3 C şey olmuş olacaq. Variantlara baxaq indi. B variantında görürük ki, 3 O'dur. Buna görə bunu silirik. Sonra C variantına baxırıq ki, 3 Z'dir. 3 C şey olmalıydı ama ona görə bunu silirik. Sonra Y variantına baxırıq ki, 3 X'dir. Ona görə bunu silirik, gelir. sonra nədən kömək yuma bilərik? Yəni burada hər ikisində artıq baxırıq ki, 3C idi, 3C idi. Biz görürük ki, musiqi sözündə, musiqi sözündə 2 dənə i hərfi var. Yəni bunun 1 2 3 4-cü 5 6 və 6-cı hərfləri. Musiqi sözünün 4-cü hərfi də 6-cı hərfi də eynidir. Yəni bunun 4-cü şifrəsi də 6-cı şifrəsi də eyni olmalıdır. Bura baxaq indi. Görürük ki, burada 4O-dur, 6S-dir. Bunlar bir-birindən fərqli olmuş oldu. Deməli bu variantda gedir. Cavab qalır, D variantı. Baxın, 4-də V-dir, 6-da V-dir. Tərsini olan testləri də bu formada həll eləyə bilərik. Sonra 11-ci sual sizi çaşdırmasın heçdə. 11-ci sualda bayaqki yuxarıdakı sualların nömrəlidir də yanında. Məsəl üçün 6M, 3F filan bəz mükan bu şəkildə nömrələnirdi. Burada nömrələməyi hərflərlə aparıb. Məsəl üçün AO deməkdir ki, AO deməkdir ki, bu 1T-dir. Yəni bu birinci idi. BO deməkdir ki, bu 2U-dur. C odemizdəki bu 3dür. D də 4. Latin qrafikasının əlifbasının hərflərin nömrəsi. Eyni düşdüyü yuxarıdakı testin formasına. Eynilə burada da A-mız 1-dir, B-miz 2-dir, C-miz 3-dür, D-miz 4-dür, E-miz də 5-dir. Eyni bizdən soruşula bilər bu formada yaza bilərik. A 1-dir, B 2-dir, C 3-dür, Y 5-dir, D də 4. Bu şəkildə artı çoxardakı testləri bunu rahat şəkildə həll edəcək. 12-ci tipli suallar nədir? Burada bizə belə bir düzlük verilib və aşağıda da buna uyğun olan variantı tapmalıyıq. Variantı necə taparıq təbii ki? Əgər burada 2-dirsə, burada da 2-dirsə, burada da 2-dirsə, bunların hər üçünün yerində eyni bir simvol dayanmalıdır. İndi baxaq variantlara. Məsələn A variantına baxaq. Bunun birincisi, bunun ikincisi, bunun axırdan üçüncüsü, belə deyək. Lap dairə ola da bilərik bunları. Belə bir şey, belə bir şey, belə bir şey. A variantında həmin yerdə duranlara baxaq. Görürük ki t-dir. Burada da t-dir. Burada axırdan 3-cü idi, amma burada l-dir. Və bura t-dirsə, bura t-dirsə, burada t olmamalıdır. Yuxarıda hər üçündə eyni yerdə 2 dayanıb. Burada da bel, elə bilirik ki 2-nin şifrəsi t-dir. Və bu 2 var. Bunun şifrəsi t-dir. 2-nin şifrəsi t-dir. Bu 2-nin şifrəsi də t olmalı idi, amma başqa bir hələf də ona görə A variantını ilə buna görə silə bilərik. Sonra burada x-dır, x-dır, x-dır. Burada hər şey düzdür. Sonra tığdı, tığdı, tığdı. Burada ver şey düzdür. hdı, hdı. Burada da hdı, düzdür hər şey. Sonra mdı, mdı. Amma axırdan üçüncü. Bu çaşdırmasın sizi. Axırdan üçüncüdür. Baxın burada m olmalı idi. Ona görə bu variantı da silə bilərik. Bir də mə 2-yə görə 2 dənə variantı artıq silə bilmişik. Qələmin rəngi də şəki daha aydın olsun, daha rahat başa düşə biləsiz. İndi məsəl üçün keşpağın altları. 6-ya baxırıq. 6-ya baxırıq. 1-ci də 2-ncidir. Burada axırdan 3-cüdür, burada axırdan 2-ncidir. Bax indi. Deməli, burada r-dı. Yəni bu altıncı şifrəsidir bizdə. r-dı. Sonra axırdan 3-cü olmalı idi. Bu da r olmalı idi. Əgər bu r-dısə, baxın, bu 6-dırsa, bu da 6-dır görürsüz, bu da 6-dır. Bu r-dısə, bu da r olmalı idi. Bu da r olmaldı, amma görürsüz ki, fərqli-fərqli şeylərdir. Ona görə bunu belə silə bilərik. Digər variantlara baxsaq indi, məsəl üçün növbəti C variantına baxaq. Görürük ki burada h-dır. Burada axırdan üçüncü h-dır. Burada da axırdan ikinci h-dır. Hələ ki bu variant qalmış olur. Və D variantına baxaq 6-ya görə r-dır. Burada da r-dır. Bu da r-dır. Hələ ki hər ikisi şey düzdür. 6-nı da tapdıq. İndi keçək başqa bir rəqəmə baxaq. Məsəl üçün keçək burda baxaq. Qələmimizin də rəngini dəyişək, şey fərqli bir rəng olsun. Məsələn 4-ə baxaq. Burada üçüncüdür buradan axırdan ikinci, axırdan birinci, burdan da əvvəldən birincidir. 4 4 bu şəkildə olmalıdı da bura. Baxın burada Z Z bura düz gəlir, amma elə bura baxsaq görərik ki, hər ikisi 4 olduğuna görə burada ikisi də eyni hərf olmalı idi. Bu variantda gedir, cavabqlar D variantı. Testin həllinin belə uzun olmasına baxmayın, əslində cavab variantları silməklə bu testi sürətli bir şəkildə həll etmək olur. Yəni çox da belə mürəkkəb, dəhşət bir test deyil. 13-cü sualı işləyib özünüz də buna rahat bir şəkildə əmin ola bilərsiz. Eynilə 14-cü sualda baxın, həmin tipdən bir sualdır. Məsəl üçün burada da variant silməklə gedə bilərsiniz. Baxaq indi bir neçə dənə variantda birinci dənə variantı sizə saxlayaram yəni ki. Məsəl üçün eyni şeylərə baxırsınız. Nəyə baxırsınız? Burada plus var, burada da plus var. Variantlara indi baxırıq. Fdir, Fdir, burada düzdür. Adır, Adır, minusdur, minusdur, Mdir. A burada görürsüz Rdir. Ona görə dərhal bu variantı silirsiz be də be də bu hissədə hər şey düzdür. Sonra nəyə baxa bilərik? Məsəl üçün baxa bilərik burada əvvəllən axırı 8-dir, 8-indən variantlara baxaq. Nidanıda A variantı düzdür. Q-dur burada, burada r-dır görürsüz? B variantında belə bir problem var. Ona görə B variantını silirik və bu şəkildə davam eləyə elə gedirik, variantları silə-silə silə gedirik və sonda doğru cavabımızı almış oluruq. Doğru cavabı alanlar videonun rəylərinə yazarlar zəhmət olmasa. Sonra davam edək, 15-ci sualımıza baxaq. 15-ci sualımız da fərqli bir tipdir. Burada variantlarla işləyirik. Hər bir hərfin şifrəsi qarşısında verilib. Görürsüz, hər bir hərfin eyni şifrəsi aşağı üçbucaqdır, r-in e şifrəsi 2 də aşağı üçbucaqdır və s. belə. İndi variantları, elə bir ki, bunun üzərinə, burada göstərilən, bizdən soruşulan üzərinə variantları bir-bir düzəcəyik. Hansında doğru alınsa olacaq bizim cavabımız. A variantından başlayıq düzməyə. Bizə lazımda v lazımdır. Bizə v lazımdır. V nədir? Yuxarı üçbucaqdır. Düz gəlirmi? Düz gəlir. V'miz alındı. R lazımdır. Sonra r aşağı baxan 2 dənə üçbucaqdır. R'miz də düz gəldi. Bu da düz gəlir. Sonra yenə V lazımdır. Bu yuxarı baxan üçbucaq idi də, bunu yazdıq bura. Sonra yenə bizə r lazımdır. R aşağı baxan üçbucaqdır. R'miz də düz gəldi. Sonra bizə n lazımdır. N nə idi? Aşağı baxan üçbucaqdır. N də düz gəlir. Artıq burada A variantı bitti. Amma bir dənə artıq, bir dənə artıq gördünüz kimi fıqır qaldı. Deməli A variantda sualın doğru cavabı deyil. Baxmayaraq ki, axıra qədər hər şey doğru gəlirdi, qəşəng gəlirdi, amma axırda gördük ki, işlər çorlanmış. Olduğuna görə növbəti varianta baxırıq. B variantına baxırıq. Məsələn, V lazımdır bizə. V yuxarı baxan üçbucaqdır. Burdan görürük təbii ki, bunu. Sonra N lazımdır bizə. N aşağı baxan üçbucaqdır. N-i də yazırıq bura. Sonra bizə M lazımdır. M-mə bir aşağı, bir yuxarı. M-də doğru gedirəcək hər şey. R lazımdır bizə. R iki də aşağı baxan üçbucaqdır buraxdı. Bizə m lazımdı. M aşağı yuxarı. Bu da m-dir. Gördüyünüz kimi B variantını bura tam olaraq yerləşdirə bildik və sualın doğru cavabı da B variantı olmuş olur. Davam eləyək. 16-cı sualımız. Bu da bir şifrə sualı, yəni eyni məndikləngibir suallardan biridir. Sadəcə burada nə görürsüz? Burada 4 dənə hərf görürsüz. Doba, D O B A. Burada 4 dənə söz görürsüz. Deməli hər sözə bir dənə hərf uyğun gəlir. Təbii ki, sırası ilə deyil, sırası ilə olsa Çox rahat bir şey olmuş olardı. Biz indi baxaq görək burada eyni olan nələr var. Məsəl üçün baxsaq, bunda da b bu var, bunda da b bu var, bunda da b bu var. Başqa heç bir hərf hər üç sırada yoxdur. İndi burada baxaq görək hər üçündə olan nədir? Hər üçündə olan baxın şirdir, şirdir, şirdir. Deməli b-nin şifrəsi nədir? Şirdir və ya da şirin şifrəsi b-dir. Bu belə b-nin şir olduğunu tapdıq. Bunları silərsiz ki dərhal digərlərini tapanda beyninizi qarışdırmasın. B isə artıq getdi. Sonra nə tapa bilərik burdan? 1-ci və 2-ci sətirə baxsaq, hər ikisində O var, O var. Baxın, O var, burada da O var. Başqa eyniləyən bir şey yoxdur. Burda indi 1-ci və 2-ci sətirə baxsaq, burada eyni olan nə var? Daş var, daş var. Deməli O-nun şifrəsi də daşdır. Bunları da silə bilərsiniz üçün. O'lar da belə getmiş oldu. Sonra başqa tapa biləcəyimiz bir şey yoxdur, başqalarını tapmaq olmaz. Hamsınla bir tək-təkdir. Biz də indi baxaq görək, daş varmı? Bizdə daş var. Deməli bizim axtardığımız cavabda o olacaq. Sonra şir varmı? Şir yox. Deməli biz mə axtardığımız cavabda B olmayacaq. Axtardığımız cavabda B olmayacaqsa A variantı ona görə gedir. B variantı ona, variant ona görə gedir. B şir idi, bizdə də baxın burada şir yoxdur. Ona görə silirik, silirik bunları əyə e görə bu da gedir. Digər hər kəsində də o var. Bu normaldır. Sonra biz bu sətirə baxsaq, bu sətirə baxsaq görərik ki burdakı dağ, tas, mel sözlərinin dağ, tas, mel sözlərinin şiriz-şirizlənmişi artıq dağ, tas, mel sözlərinin heç biri burada yoxdur. Deməli bizim axtardığımız cavabda da dağ, tas, melin şifrəsi nədir? Dağ, tas, melin şifrəsi yufdur. Y, u, f dağ, tas, melin şifrəsidir. Hansının hansı nəs olduğunu bilmirik. Sadəcə bilirik ki, bu üç dənə şifrəsidir. Bizdə də burada, bizdə də burada nə dağ yoxdur, nə tas yoxdur, nə də mel yoxdur. Deməli bizim variantda nə y olmayacaq, nə u olmayacaq, nə də f olmayacaq. Məsəl üçün burada f olduğuna görə D variantda gedir. Cavab qalır E variant. Görürsüz, o qədər də çətin deyilmiş. 17-ci sualda eyni məntiqlə də sadəcə yuxarıda hər söz, hər sözümüz bir dənə hərflə şifrələnmişdir. Burda mə hər sözümüz 2 dənə hərflə şifrələnir. Çünki sayırsınız da 3 dənə sözdür, 6 dənə hərfdir. Ona görə hər sözümüz deməli 2 dənə hərflə şifrələnib. Bir də burada bir şeyə fikir ver e verərsiz ki, burada bir şeyə fikir verə. Daha doğrusu ki, fikir verməsiz bir şeyə. Şəkilçilərə fikir verməsiz. Məsələn, oxuyuramın şifrəsi eynidir. Yazırla, yazıramın şifrəsi eynidir. Şəkilçi ümumiyyətlə burada baxılmır, ancaq sözlərin kökünə baxılır. Bu sual da sizin için tapışırıq olsun. Sualı həll ...cevaplarınızı videonun rəylərinə yazarsınız. Davam edin növbəti suallarımızla. 18-ci sualımız. Burada sözleri alt alta yazacaksınız. Bu 5 tane sözü alt alta yazacaksınız. Bu variantları da ...hamısına yaparız. 5 tane sözün karşısından alt alta yazacaksınız. Sonra ne yiyeceksiniz onu mühendis size deyirim. Sonra sualımız gelip düşecek buradaki sualın formasına. 21-ci sualımızın formasına. gəlib düşmüş olacaq sualımız. Deməli 5 dənə verilən sözü belə 6-6 yazırsınız. Bir də cavab variantlarını belə 6-6 yazırsınız. Sualımız gəlib düşmüş olur bu formaya. Hər sözdə burdakı variantların biri uyğundur. İndi biz həmin variantları tapacağıq təbii ki. Bunun üçün birinci sutuna baxsak nə görürük? K var, K var. 2 dənə K var. 2 dənə də S var. 2 dənə K var, 2 dənə S var. Burada 2 dənə 9 var, 2 dənə də 7 var. 9-la 7 K-nə sığınış şifrəsi də amma hansının hansı olduğunu bilmirik belə də ola bilər, belə də ola bilər. Hansının hansı olduğunu bilmirik. Ona görə bu bizə bir şey vermədi. Amma görürük ki, burada tək bir dənə m var, burada da tək bir dənə 1 var. Deməli m-nin şifrəsi nədir? m-nin şifrəsi 1-dir. m-nin şifrəsi 1-dir. Bizə lazımda 1-lə başlayan cavab lazımdır. 1-lə başlayan da burada cəmi bir dənə cavabımız var. 1373. 1373. Deməli masa sözünün şifrəsi 1373-dür. Kəsəs sözündə burada hansıları istifadə edə bilərik? s-nin şifrəsini istifadə edə bilərik. 7-dir sonra başqa da həssinə istifadə eləyə bilmərik. Bir də onu bilərik ki, 1-dən 3 bizim variantlarda olmayacaq. Çünki onlar masa sözünün şifrəsindədir. 1-dən 3 bizim variantlarda olmayacaq. Burda məsələn baxın 1-dən 3 var. Bunu silərik. Sonra 1-dən 3 var. Bunu silərik. Başqa heç birində 1-dən 3 yoxdur. Axırıncı axırdan da ikincisi 7 olmalıdı. Bunda 9-du silərik. Bunda 6-da silərik. 7 cavabımız A variantı olmuşdular. Və yaxud deyə bilərsiniz ki, belə bir dənə hərfi tapmaqla tutaq ki, tapa bilmədik. Biz hələ ki ancaq tapdığımız nə oldu fərz eləyək ki, masa sözünün şifrəsini tapmışıq. 1373. Burada da kəsə sözündə S-nin şifrəsi 7 olduğuna görə bir dənə hələ ki bunu tapa bilmişik. Birinci sınaq keçib digər sınaqlara da baxa bilərik. Məsələn keçək axırıncı sınağa baxaq. Axırıncı sınaqda görürük ki, 2 dənə Ə, 2 dənə A var. Bir dənəsi tək qalıb. Tək qalan udur. 2 dənə 3, 2 dənə 4 var, tək qalan 2-dir. Yəni deməli, onun şifrəsi 2-dir və bunun bu şifrəsi 2-dir. Avtomatik olaraq suyunun şifrəsi 7262 olmuş olur. Bunu da tapmış oldu. Sonra başqa sütuna baxa bilərsiniz. Məsələn, baxa bilərsiniz 3-cü sütuna baxa bilərsiniz. 3-cü sütunda 2 dənə s var, 2 dənə s var sılların 7 olduğunu tapa bilərik burdan. 7 olduğunu, çünki burada 7 var ikinci nə. Sonra keçib məsəl üçün ikinci sütuna baxa bilərsiz. Bu üçüncü sütun idi, ikinciyə baxa bilərsiz. 2 dənə a var, 2 dənə e var. Sulunun şifrəsini tapmışıq dəvəki burdan. Sulunun şifrəsini tapmışıqsa, s-in biz 7 olduğunu bilirik də, düzdür? S-in 7 olduğunu bilirik. S 7dilsə bu da 7-dir. Onda 7262 sulunun şifrəsidirsə, 7494 7494 də səkkək sözünün şifrəsidir. Əyniş şifrəsini deməli biz tapa bilərik. Əyniş şifrəsi 4-dür. Sonra bu şəkildə belə hamısını tapa tapa gedə bilərik, amma ons da cavabı tapmışıq. Ona görə bunlar artıq informasiyalar da sizin beyniniz üçün. Eynilə 19-cu sualda eyni məntiqlə həll olunur. 20-ci sualımız, 20-ci sualımız 14-cü sualın məntiqinə də həll olunur. 14-cü sualdakı hansı məntiqi yeritdik? Həmin məntiqlə həll edəcək 20-ci sualı. Bir dənə ipucu deyim, amma sizə özünüzə tapşırıq verəcəm geri qalanı. Məsəl üçün burada baxın, 2 dənə A var, 2 dənə A var, burada da 2 dənə A var. Yəni bunlar buralarda eyni şeylər olmalıdı, eyni hərflər olmalıdı. Məsəl üçün A variantına baxaq. 2 dənə 1 var, 2 dənə 1 var. Burada da 1-dir, burada düzgəldir, amma burada artıq 2 dənə 3 olmuşdur. Ona görə A variantı elə birinci həmlədən getdi. Sonra 2 dənə 3 var, 2 dənə 3 var. 3'dür burada, bir dənə də 3'dür. Burada amma gedən 2 var. Elə B variantda bundan getmiş oldu. Sonra digər variantlarda digər şeylərə görə məsəl üçün silə bilərsiz. Burada məsəl üçün baxa bilərsiniz ki, 2 dənə B var. Bunun axırı əvvəli B-dir. Sonra bunun ortası B-dir. Bu şəkildə artıq variantları silə-silə cavabı tapacaxsınız. 2 dənə variantı mən sildim, yerdə qalan variantları da silib doğru cavabı siz taparsınız. 22-ci sualımıza baxsaq qısas sözündə 3 dənə hərfin şifrəsini verib bizə 7 9 2. Məddə sözündə burada bizə lazım olan şifrələrdən nə var? A-nın şifrəsi 9. A-nın şifrəsi 9. Deməli bizim sözün ikinci hərfi 9 olmuş olacaq. Ona görə A variantını dərhal silə bilərik. Sonra baxsaq burada gördük ki, məddə sözündə A-nın şifrəsi 9 olmuş oldu və digər variantlardan hamısında e, bir dənə A variantını siləndən sonra yerdə qalan digər variantların hamısında 9dur bizim ikinci hərfiniz. Rəqəmimiz daha doğrudur. Sonra burada S-nin şifrəsi 7 var, S-nin şifrəsi 7dir. Bir də Z-nin şifrəsi 2 var. Maddə sözündə nə S yoxdur, nə də Z yoxdur. Deməli bizdə nə 7 olmayacaq, S olmadığına görə 7 də olmayacaq. Z olmadığına görə 2 olmayacaq. Bizdə variantda 7 ilə 2 olmayacaq. B variantında 2 var, ona görə gedir. C variantında 7 var, ona görə gedir. Qalırıq 2 dən variant arasında. Bəs burada cavabı necə tapacağıq? Biz görürük ki, maddə sözündə 2 dən D də var. 2 dən D də bizim köməyimizə çıxacaq. Görürük ki, burada 1 4 3-dür. Buna görə gedir. 2 dənə dıya görə D -görə variantı olmuş olur bizim sualımızın doğru cavabı. Digər suallara baxsaq, bu 23-cü sualımız, 23-cü sualımız. Bu 21-inci sualımızdan eyni tip sualdır. Burada sadəcə fərqli görünməsinə baxmayın. Katanın şifrəsini tapacaqsınız. Məsəl üçün tapdınız 923 92375 tapdınız. Bu da məsələsində belə bir şey tapdınız. Bunları bir-birindən çıxacaqsınız. Sonra alınan rəqəmin şifrəsini gətirib yazacaqsınız yenə. 24-cü sualda eyni şəkildə həll olunacaq bu sualda. Bunu daha sürətli də həlləmək olar, məsəl üçün, necə həlləmək olar. Burada baxırıq ki, AMS sözünün əvvəli də axırı da A-dır. Bax görək burada elə niçə dənə versiya var? Bir dənə versiya var ancaq AMS sözündən bir dənədir burada. Başqa elə əvvəli də axırı da eyni olan, əvvəli də axırı da eyni olan heç bir söz gördüyünüz kimi yoxdur. Bir dənə AMS sözünün əvvəli də axırı da eynidir. Burda da variantlara baxsaq, əvvəli də axırdır, 5-5 olan bir dənə variantımız var. Deməli AM sözünün şifrəsi 5625 eləyir. N-ın kvadratıdır. Deməli A 5dirsə bu da 5dir. Bu A da 5dir təbii ki. Biz də axırı 5n olan bir şey olmalı. Ona görə bu variantla bu variant silirik. 35-in kvadratı 1000 neçəsə eləyir təqribən. Bu getmir. 45-in kvadratı 4 4-ə vuranda 16 eləyir. Maksimum təqribən 2000 neçəsə olar bunun kvadratı. Bu da bizim cavabımız deyil. Məsəl üçün 40-ı 40-a vurub yoxlaya bilərsiniz də. 40-ı 40-a vuranda 1600 eləyir. Bu da nə qədərsə də 1600 nə qədərsə bu da yaxın yaxın düşmür heç. Amma bir dənə buna yaxın düşəcək olan, yəni 5056, 5625-ə yaxın düşəcək olan bir dənə variant qalmış olur. O da əvəlan təqiqətən 75-i 70-ə 75 vurursanız görərsiz ki 5625 alınır. Və nihayət sonuncu sualımız, sonuncu sual tipimiz. Burda da Bu sual tipinə oxşuyur, bayaq yazdığımız Kama kəssə sual tipinə oxşuyur, amma bir fərq var ki, burada deyir ki, sol hissədə verilən ifadələr müəyyən ədədlərlə kodlaşdırılmış. Yuxarıdakı kimi elə idi onsuz da. Ədədlərin rəqəmlərinin yerləri dəyişdirilərək sağ tərəfə yazılmışdır, hə. Burada kodlaşdırdıqdan sonra həm də rəqəmlərin yeri dəyişiblər. Məsələn, sünda də ki bu MKM-in şifrəsi 121-dir. Yuxarıdakında elə məsəl üçün bunu gətirib burada 121 yazacaqdı olduğu kimi, məsəl üçün bu sıraya 121 şəklində yazacaqdı. Sadəcə yuxarı aşağı yerini dəyişmiş olacaq idi. Yuxarıya və ya yoxsa aşağıya yerini dəyişmiş olacaq idi. Am indi bu sualda, bu sual tipində, məsəl üçün MKM-in şifrəsi 121-dirsə, bunu gətirib bura yazanda və ya yoxsa bura yazanda və ya yoxsa bura yazanda, hər hansısa yazanda, bunun belə də yerini dəyişə bilər. Məsəl üçün bunu 211 kimi yaza bilər. Yəni öz aralarında da yerini dəyişə bilər. Onu görə əsas biz istifadə edəcəyik burada saymaq metodundan. Burada nə görürük? Biz burada görürük ki, iki dənə sözümüzdə, iki dənə sözümüzdə iki dənə eyni hərf var. Hər ikisində iki dənə M, iki dənə M. Burada da variantlarda baxsaq görərik ki, yəni iki dənə sözümüzdə toplam 4 dənə M var. Burada da görürük ki, iki dənə sözümüzdə toplam 4 dənə 5 var. Deməli M-in şifrəsi nədir? M-in şifrəsi 5-dir. Bizdə var bu variantlarda? Bizdə yəni soruşulan sözdə 5 varmı? Yoxdur. Deməli variantlarımızda 5 olan bir şey olmayacaq kəs sözündə 5 olmasına görə. Burada da bir dənə şey var ki, cavab variantında sıra cavab variantlarının sırası kodlaşdırmaya uyğun verilmişdir. Amma cavab variantında sırayla kodlaşdırıq. Cavab variantının artıq yeri qarışdırılmış ola bilməz. İndi sonra davam edək. Sonra nə görürük? Sonra görürük ki, yerdə qalan sözlərin hər birində bir dənə A hərfi var. Məsəl üçün S var, amma ikisində var, birində yoxdur. M var, ikisində var, birində yoxdur. T var, ikisində var, birində yoxdur. Amma A hər üçündə var. Yuxarıda da baxsaq indi nə görə bilərik? Görürük ki 9 burada da var, burada da var, burada da var. Deməli A-nın şifrəsi 9dur. A-nın şifrəsi 9. Şifrəsi 9 Sözümüzün ortası 9 olacaq. Ona görə bu variant gedir, bu variant gedir. Qaldıq indi 2 dənə variant arasında. Baxaq görək bu 2 variantdan hansı olacaq bizim cavabımız. Biz burdan artıq bilirik ki K ilə C-nin şifrəsi bu sözlərdən 4 ilə 7dir amma hansının hansı olduğunu, hansının hansı olduğunu hələ ki bilmirik. Bizə də onların hansının hansı olduğunu bilsək, sualın cavabını tapacayıq. Biz də görük k-nən s-dan bu k-nən s-dan k-dan yalnız 1 də nədir? Başqa yoxdur. Digər sözlərincə də yoxdur. Amma s-dən, s-dən başqa yerlərdə də var. İndi 7-yə və 4-ə baxanda biz görürük ki, bu 7-dən ancaq 1 dənədir, başqa yerdə yoxdur. Deməli q-nın şifrəsi 7-dir. Q-dan da yoxdur, başqa yerdə 7-dən də de yoxdur. Deməli q-nın şifrəsi 7-dir. Avtomatik olaraq s-ə 4 qalmış olur 794. Sualımızın doğru cavabı. Şifrələr mövzusunda olan bütün tiplərinin hamısının həllərinə baxdıq. Sualları hardan işləyirsiniz? Sualları işləyirsiniz, bilikli ol, magistr ol məntiq kitabından işləyirsiniz sualları. Suallar da hələ də video rəylərinə yazırsınız. Maksimumla çalışacağıq ki, sizə bununla bağlı köməkliyik göstərək.